Bölmələrin mühəndis təminat tapşırıqlarının yerinə yetirilməsi üçün mühəndis şəhərciyi yaradılmışdır. Müdafiə Nazirinin təsdiq etdiyi plana əsasən, mühəndis şəhərciyinin mühəndis sahələrində şəxsiyyətin, bilik və bacarıqlarının artırılması, praktiki vərdişlərin təkmilləşdirilməsi üçün təlim nöqtələrində gündəlik olaraq dərslər təşkil olunub keçirilir. Gördüyümüz fortifikasiya sahəsində fortifikasiya qurğuları yaradılmışdır. Bu fortifikasiya qurğularının təlim nöqtələrində mütəmadi olaraq dərslər keçirilir və şəxsiyyətin bilik və bacarığı artırılır.